Salam əziz həmkarlar, bugün sizə genetika mövzusundan deməli monohibrid, dihibrid, çarpazlaşdırma və irsiyyətin aralıq xarakteri haqqında danışacaq. Yəni ilk dərsimizdə, növbəti videolarımızda isə qeyri-allergenlərin qarşıqlı təsiri, populyasiyanın genetikası, insan genetikası və s. qalanlarını. Deməli, Mendel sarı və yaşıl noxudları öz aralarında çarpazlaşdırdım və buradan aldım sarı noxudlar. Sarı. Buna Mendel özünün birinci qanunu, yəni dominantlıq qanunu. Sarı rəng hakim oldu, yaşıl rəng isə resesiv qaldı. Və bunlar bildiyiniz kimi F1 hibridləridir. F1 hibridlərinin öz aralarında çarpazlaşdırdıqda böyük A, kiçik A çarpazlaşır böyük A, kiçik A ilə qamet olaraq böyük A, kiçik A'lar verdi hər ikisi və bunlardan yenə 3% sarı 1% da yaşıl fərd aldı. Artıq yaşıl rəng F2 nəslində üzə çıxdı. Buna isə Mendel özünün ikinci qanunu, yəni əlamətlərin parçalanması qanunu adını verdi. Fenotipə görə parçalanma 3-ün 1-ə nisbəti, yəni 2 fenotipdir, sarı və yaşıl. Genotipə görə parçalanma isə 1-2-1 nisbəti, yəni 3 genotipdir. 1 böyük A'lar, 2 böyük A kiçik A'lar və kiçik A'lar. Fenotiplərin sayı 2 üstü N, genotiplərin sayı 3 üstü N düsturu ilə hesablanır. Düsturlara bir ilə nəzər salağın, fenotiplərin sayı 2 üstü N dedik, 2 üstü N fenotiplərin sayı. Dihibrid çarpazlaşma olsa 4 fenotip alacaq. Trihibrid çarpazlaşma olsa 2 üstü 3, 8 fenotip alacaq və s. Genotiplərin sayı 3 üstü N. Genotip sayı. Dihibrid olsa 9 genotip, trihibrid olsa 27 genotip və s. Kombinasiya 4 ədəd alındı, deməli kombinasiyaların sayı 4-ün üstü N düsturu ilə hesablanır. Məsələn, dihibriddə desək, 4-ün kvadratı 16 kombinasiya almış olacaq. Sonra qametlərin sayı 2 üstü N. Çünki böyük A, kiçik A'dan 2 qamet alıram. Ona görə dihibrid olsa 2-nin kvadratı 4 qamet almış olacaq və s. Və Mendel bundan sonra 2 əlamətə görə fərdləri çarpazlaşdırdı. Böyük A'lar, böyük B'lər. Təkcə toxumun rəngini deyil, formasını da nəzərə aldı. Yəni sarı və hamar formalı noxud bitkilərini yaşıl və qırışıq forma ilə çarpazlaşdırdı. Bu zaman yenə Mendelin özünün birinci qanunu özünü doğrultdu. Sarı hamar formalı fərdlər meydana gəldi. Sarı hamar, yəni dominantlıq qanunu yenə özünü doğrultdu. Və bundan sonra F1 hibridlərini öz aralarında çarpazlaşdırdıqda artıq deyək nədir, parçalanma baş verdi. Gəlin, böyük A, kiçik A, böyük B, kiçik B-dən qametlərin alınması qaydasına baxaq. Birinci qayda, böyük A, kiçik A, böyük B, kiçik B. Mən böyük A-nı, böyük A-nı, böyük B-yə vururam və kiçik B-yə vururam. Sonra kiçik A-nı böyük B və kiçik B-yə vururam. Və bu ardıcıllıqla alıram buradan böyük A, böyük B, böyük A, kiçik B, kiçik A, böyük B və kiçik A, kiçik B. Əgər əlamət çox olarsa 3, 4, 5, o
zaman qamətlərin alınması bu cür vurmaqla böyük zaman alacaq. Biz qamət ağacı üsulundan istifadə edirik. Deyək ki, bizə verib böyük A, kiçik A, böyük B-lər, böyük D, kiçik C, böyük D, kiçik D, böyük T-lər. Bundan indi biz qamətləri alırıq. Mendelin digər bioloqlardan üstünlüyü onda olub ki, Mendel əlamətləri bir-bir götürüb və riyazi hesablama aparıb. Deyək, ona görə böyük A, kiçik A-nı ayırıram. Yazacağım. Böyük A, kiçik A. Bir A qaməti aldım. Bir də kiçik A qaməti aldım. Hər birinə B qaməti homoqamətdir, böyük B-lər. Hər birinə böyük C, kiçik C, böyük C, kiçik C. Hər birinə böyük D, kiçik D, böyük D, kiçik D, böyük D, kiçik D, böyük D, kiçik D. Və hər birinə də T-lər də homoqamət olduğu üçün T-lər yazacağım. T-lər. Və gəlin baxaq. Deməli, birinci qaməti yazmaq üçün artıq rahat olacaq. Böyük A, böyük B, böyük C, böyük D, böyük T. Böyük A, böyük B, böyük C, böyük D, böyük T. Sonra böyük C-dən döndüm, kiçik D, böyük T. Sonra bu istiqamətdə hərəkət edəcəm. Kiçik C. Sonra böyük A, böyük B, kiçik C, kiçik D, böyük T. 4 qamət burada aldım. Eyni qayda ilə birinci qamətlər A olmaqla, yəni kiçik A olmaqla da yəni bu tərəfdə alacaq. Fikir verirsəniz, yenə də kiçik A, böyük B, böyük C, böyük D, böyük T, sonra bu istiqamətdə, sonra kiçik C istiqamətdə qamətləri almış olacaq və bunu düsturla ümumi olaraq qamətlərin sayı 2 üstü N, 1 heterozigot fərd, 2 və 3, 2 üstü 3, yəni 8 qamət alındığını görürük. Ona görə də gəlin biz Penni cədvəlin quraq. Yəni, böyük A, kiçik A, böyük B, kiçik B-dən qamətlər alaq. Böyük A, böyük B, böyük A, böyük B, böyük A, kiçik B, kiçik A, böyük B və kiçik A, kiçik B. Uyğun olaraq Penni-ti digər tərəfdə də qamətləri yazaraq Penni-ti qururam. Böyük A-lar, böyük B-lər, böyük A-lar, böyük B, kiçik B, böyük A, kiçik A, böyük B, böyük B, böyük A, kiçik A, böyük B, kiçik B. Böyük A-lar, böyük B, kiçik B, böyük A-lar, kiçik B-lər. Böyük A, kiçik A, böyük B, kiçik B. Böyük A, kiçik A, kiçik B-lər. Böyük A, kiçik A, böyük B-lər. Böyük A, kiçik A, böyük B, kiçik B. Kiçik A-lar, böyük B-lər. Kiçik A-lar, kiçik B-lər. Kiçik A-lar, böyük B, kiçik B. Böyük A, kiçik A, böyük B, kiçik B. Böyük A, kiçik A, kiçik B-lər. Kiçik A-lar, böyük B, kiçik B və kiçik A-lar, kiçik B-lər. Deməli, biz Penni cədvəlini yaratmış olduq və gəlin Penni cədvəlinə əsasən görək
Sarı hamar, sarı qırışıq, yaşıl hamar və yaşıl qırışıq fərdlər hansılardır? Və yaxud homozigot, heterozigot fərdləri necə edək ki, asanlıqla tapaq? Biz bu Pennet cədvəli üzrə bir diaqonal çəksək, hər iki əlamətə görə fərdlər. 16 dənə kombinasiyamız var. Bu diaqonal üzrə hər iki əlamətə görə heterozigot fərdlər, yəni böyük A, kiçik A, böyük B, kiçik B, ümumi 16 fərdin 4-də biridir, 25% təşkil edir. Əksinə diaqonal çəksəm əgər, hər iki əlamətə görə homozigot fərdləri görərik. Bu da 4-də də doldu və 25% təşkil edir. Əlamətlərdən birinə görə homozigot, ikincisinə görə heterozigot fərdlər 2 ədəd oldu. Təxminən bu istiqamətdə cədvəl üzrə, Pennet cədvəli üzrə deyək nədir, saya bilərik. Lakin biz indi analiz edək, hansı fenotipli fərdlər alındı. Sarı hamar, sarı hamar, sarı hamar, sarı hamar, sarı hamar, sarı hamar, bunlar da sarı hamar. Onda belə bir qayda deyək ki, buradan xəyalən bir üç bucaq çəksək, bir üç bucaq çəksək əgər, bu üç bucağın kəsdiyi nöqtələrdə olan fərdlər sarı hamarlardır. Yəni, böyük A, böyük B genotipinə malikdir. Sarı qırışıqlar bunlardır. Sarı qırışıqlar bunlardır. Sarı qırışıqlar 1, 2, 3. Yəni, böyük A, kiçik B genotipli fərdlər. Yaşıl hamarları yenə bir figurun kəsdiyi nöqtələr, yəni kiçik A-lar, böyük B genotipli fərdlər, 3 dənə də bunlar və yaşıl qırışıq. Deməli, 9, 3, 3, 1 nisbətində fenotip alındı. 4 fenotip. Genotiplərin sayındası isə genotipləri bu cür saymaq uzun zaman alacaq. Ona görə də, əziz həmkarlar, təklif edirəm ki, genotiplərin sayılmasını başqa üsulla yazaq. Mendelin bayaq qeyd etdi ki, digər bioloqlardan fərqi ondaydı ki, Mendel əlamətləri ayrı-ayrılıqda götürürdü. Ona görə də, əgər sarı və yaşıl fərdlərin F2-də parçalanma nisbətlərini götürsək, bir dənə böyük A-lar, iki dənə böyük A, kiçik A və bir dənə kiçik A-lar görərik. Hamar formanında eyni ilə götürsək, hamar və qırışıq böyük B-lər, iki dənə böyük B, kiçik B və kiçik B-lər alarıq. Pennet cədvəlini daha asanlıqla qurmaq üçün bu qaydadan istifadə edirəm. Əvvəl mən, əvvəl deyək ki, böyük A-ları bunların hər birinə vururam, böyük B-yə, böyük B, kiçik B-yə və kiçik B-lə. Sonra böyük A, kiçik A-ları uyğun olaraq bunlara vururam və nəhayət kiçik A-ları bunların hər birinə vururam. Və buradan Pennet cədvəlin daha qısa yaza bilirik. Yəni necə? Böyük A-lar, böyük B-lər, iki dənə böyük A-lar, böyük B, kiçik B, böyük A-lar, kiçik B-lər, iki dənə böyük A, kiçik A, böyük B-lər, dörd dənə böyük A, kiçik A, böyük B, kiçik B, İki dənə böyük A, kiçik A, kiçik B-lər. Kiçik A-lar, böyük B-lər. İki dənə kiçik A-lar, böyük B, kiçik B və kiçik A-lar, kiçik B-lər.
Bunu yazdıktan sonra artık genotipler aydın görünür. Bir tane dördümüz var. Dört tane içimiz var. Bir, iki, üç ve dört. Ve dört adette birimiz var. Bir, iki, üç, dört. Deməli, genotipə görə parçalanma 1 dənə 4, 4 dənə 2 və 4 dənə 1 kimi göstərilir. Hörmətli həmkarlar, irsiyyətin aralıq xarakteri müşahidə olunanda bəs necə? İrsiyyətin aralıq xarakterindən bilirik ki, qırmızı çiçəkli gecə çiçəyi, ağ çiçəkli gecə çiçəyi ilə çarpazlaşdırıldı və çəhrayı forma alındı. Alınan forma çəhrayı oldu. F1 hibridlərin öz aralarında çarpazlaşdırdıqda 1 pay qırmızı, 2 pay çəhrayı, 1 pay ağ forma alındı. Və deyirik ki, irsiyyətin aralıq xarakteri müşahidə edildikdə, biz üçün üstü N düsturundan istifadə edərək həm fenotiplərin, həm də genotiplərin sayını tapırıq. Gəlin, indi belə deyək. Əgər hər iki əlamətə görə irsiyyətin aralıq xarakteri müşahidə olunarsa, onda biz təbii ki, penniti quracağıq və orada deyək ki, fenotipədə də, genotipədə də görə nisbət 1 dənə 4, 4 dənə 2, 4 dənə 1 olacaq. Yəni 9 fenotip, 9 genotip. Bir əlamətə görə irsiyyətin aralıq xarakteri müşahidə olunarsa 3 fenotip, 3 genotip. İndi bizə şərtdə, əgər belə bir məsələ verərsə müəllif ki, əlamətlərdən birinə görə irsiyyətin aralıq xarakteri digərinə görə tam dominantlıq olarsa, fenotip və genotipə görə parçalanma nisbətini göstərir. Onda biz belə qeyd edirik. Deməli, böyük A-ya deyirəm qırmızı, kiçik A-ya deyirəm ağ, böyük A, kiçik A-ya deyirəm çəhrayı, böyük B-yə deyirəm hamar, kiçik B-yə deyirəm qırışıq, tam dominantlıq olduğu üçün böyük B, kiçik B-yə də deyirəm yenə hamar. İndi gəlin, fenotipə və genotipə görə nisbəti tapaq. Yenə biz bayaqçı qayda ilə vuraq, tez penni cədvəlin qurağın. Böyük B-lər, iki böyük B, kiçik B və kiçik B-lər. Böyük A-lar, böyük B-lər, 2 dənə böyük A-lar, böyük B, kiçik B, böyük A-lar, kiçik B-lər, 2 dənə böyük A, kiçik A, böyük B-lər, 4 dənə böyük A, kiçik A, böyük B, kiçik B və 2 dənə böyük A, kiçik A, kiçik B-lər. Sonra yazıram, kiçik A-lar, böyük B-lər, 2 dənə kiçik A-lar, böyük B, kiçik B və kiçik A-lar, kiçik B-lər. Gəlin, bunların adlarını deyin, bunların adlarını qeyd etsək, deməli, qırmızı hamar, qırmızı hamar, qırmızı qırışıq, səhrayı hamar, səhrayı hamar, səhrayı qırışıq, ağ hamar, ağ hamar və ağ qırışıq formalıdır. Genotipə görə parçalanma nisbətini deyirsə əgər, 1 dənə 4, 4 dənə 2, 4 dənə 1. Lakin fenotipə görə nisbətin deyirsə, birinci götürürük. Səhrayı hamar, 6 dənə. Bunları sildik, götürmüşük artıq. Qırmızı hamar, 3 dənə. Sonra
Sonra ak hamar 3 tane. Sehrayı kırışık 2 tane. Kırmızı kırışık ve ak kırışık 1-1. Deməli, əlamətlərdən birinə görə tam dominantlıq, digərinə görə irsiyyətin aralıq xarakteri müşahidə olunarsa, fenotipə görə parçalanma 6-3-3-2-1-1 nisbətində olur. Deməli, böyük A, kiçik A, böyük B, kiçik B, kiçik C genotipli fərd. Böyük B, kiçik B, kiçik C genotipli fərd. Böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C genotipli fərdlə çarpazlaşmasından əmələ gələn nəsildə kiçik A genini daşıyan fərdlər yaşama qabiliyyətinə malik deyil. Bu zaman neçə fenotipik qrup alınar? Və məsələdə qeyd olunur ki, tam dominantlıq mövcuddur, crossingover yoxdur. Əgər crossingover yox sözün deyirsə, böyük hərflər bir kənara, böyük A, böyük B, böyük C, kiçik A, kiçik B, kiçik C. Aralıq qamitlər hər biri crossingoverli qamitlərdir. Buradan da böyük A, kiçik B, kiçik C və böyük A, böyük B, kiçik C fərdləri alınır. Və buradan penneti qurduqda görürük ki, kiçik A genotipli fərd bir dənə alınır ki, bunlar yaşama qabiliyyətinə malik deyil. Bu 3 genotipli fərdi isə sağ qalır və bu da 2 fenotipidir. Deməli, burada neçə fenotipik qrup alınar? Cavabımız 2 edər. Digər bir suala baxaq. Toxumların rənginə görə heterozigot olan noxud bitkisi, hər iki əlamətə görə resessiv olan noxud bitkisi ilə çarpazlaşdırılır. Bu zaman yaşıl qırışıq fərdlər neçə faiz alınır? Yəni burada böyük A, kiçik A, böyük B, kiçik B genotipli fərd 4 qamet verəcək. Kiçik A-lar, kiçik B genotipli fərdlər də 1 qamet verəcək. Və buradan 4 fərdin alındığını görürük. Yəni, sarı hamar, sarı qırışıq, yaşıl hamar və yaşıl qırışıq. 1-1-1-1 nisbəti və yaxud 25%-25%. Və bizə deyir, yaşıl qırışıq fərdlər neçə faiz alınar? Deməli, 4 fərd 100%-dir, 1x-dir. 25% yaşıl qırışıq fərdi almış olacaq. Digər bir sualımıza baxaq. Heksahibrid çarpazlaşma gedib. Heksahibrid çarpazlaşma zamanı F2 nəslində fenotip və genotipə görə siniflərin sayını təyin edin. Biz heksa dedikdə 6, yəni fenotiplərin sayı biz bilirik 2^n, genotiplərin sayı 3^n. Və 2^n, 2^6, 64 fenotip olduğunu göstərir. 3^6 isə 3^6, 729 fenotip alındığını göstərir. Digər bir suala baxaq. Bizə deyir, toxumun rəng və formasına görə həmçinin çiçəyin rənginə görə heterozigot noxud bitkisi homozigot resessiv əlamətlərə malik bitki ilə çarpazlaşdırılmışdır. F1 nəslində fenotipə görə parçalanmanı təyin edin. Deməli, toxumun rənginə və formasına görə, həmçinin çiçəyin rənginə görə heterozigot noxud bitkisi homozigot resessiv əlamətlərinə malik bitki ilə çarpazlaşdırılmışdır. Yəni, kiçik A, kiçik B-lər, kiçik C-lər. Ona görə böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C-dən alınan qametlərlə bunu çarpazlaşdıracağım. Və bu qametlərin alınması da böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C. Əlamətləri bir-bir götürək. Böyük A, kiçik A, böyük B, kiçik B, böyük B, kiçik B,
Böyük seç, siçse, böyük seç, siçse. Ve uygun olarak gametleri alırız. Böyük A, böyük B, böyük S. Böyük A, böyük B, çiçik S. Çiçik A, çiçik B, böyük S. Vesaire. Gamet ağacına uygun rahat alabiliriz. Tərəf tərəfə vurduqda alınan nisbətdən görürük ki 8 fenotipik qrup almışıq. Növbəti suala baxaq. Bizə məsələn belə bir sual verə bilər. Demək, drozofil milçəyində bədənin rəngini idarə edən gen, drozofil milçəyində bədənin qara rəngini idarə edən resessiv gen, deyək, ikinci xromosomun 43.8-ci lokusunda, lokus xromosomda genin yerləşdiyi yerə deyilir. Ona görə də lakin qanadlara resessiv forma verən gen isə 51.8-ci lokusunda yerləşir. Boz bədən və normal qanadlı olan diheterozqot dişi milçəkdən AB tipli qametin əmələ gəlmə ehtimalı neçədir? Deməli, biz lokuslar arasındakı məsafəni taparaq, crossingover faizini hesablayırıq. Ümumiyyətlə, əgər bizə böyük A, kiçik A, böyük B, kiçik B genotipli fərd verir, burdan böyük A, böyük B və kiçik A, kiçik B qamətləri ilkin halda alınır. Böyük A, kiçik B və kiçik A, böyük B qamətləri isə crossingover nəticəsində yaranmış olur. Ona görə də biz deyirik ki, 51.8-dən 43.8-i çıxaraq alırıq 8. Bu 8 artıq crossingoverli qametlərin faizidir. Ona görə boz bədən normal qanadlı 2 diheterozqot fərddən 4 növ qamet alınır. Bunun böyük A, böyük B və kiçik A, kiçik B qametləri crossingoversiz yaranan qametlərdir. Onda böyük A, kiçik B və kiçik A, böyük B 8%-in hərəsi biridir. Yəni 4% böyük A, kiçik B alınacaq. 4% də kiçik A, böyük B qametləri alınmış olacaq. Digər bir sual tipinə sizinlə baxmaq istəyərdim. Deməli, bizə belə bir sual verib. Böyük A, kiçik A, böyük B-lər, böyük C-lər, böyük D, kiçik D, böyük E-lər, böyük F, kiçik F. Burada genotipə malik bir fərd neçə sort qamet hazırlayar? Yəni, biz buradan alınan qametləri, birinci, heterozqot fərdləri götürəcəyik. Yəni, bunu yazsaq, böyük A, kiçik A, böyük B-lər, böyük Z-lər, böyük D, kiçik D, böyük E-lər və böyük F, kiçik F. Ona görə də heterozqot fərdləri göstəririk. Yəni, bizə maraqlı olan burada heterozqot fərdlərdir. Homozqotlar qametlərin sayında dəyişiklik vermir. 3 dənə heterozqot fərd var. Qametlərin sayını 2 üstü endüstri ilə hesablayırdıq. 2 üstü 3 bizə verəcək 8 qamet. Deməli, 8 növ qamet oldu. Diqqətinizə görə çox sağ olun.